Yamyaşıl bir meşəni çaqqala tapşırsan əgər, baş əyaq ol meşəni aslana zindan edəcək. Serçədən ləzzət alan kəs nə bilir qırğı nədir? Qırğını versən əgər, serçiyə qurban edəcək. Çünki bir gündə fəqət dünyaya şahlıq eləsə, qanununda kələyi, hoqqanı fərman edəcək. Meymuna baxma ginan, qurdu çətin oynadasan. İstəsən oynadasan, qanüvə qəltan edəcək. Söz isalət sözüdür. Ot kökü üstündə bitib, insanı insan edib, heyvanı heyvan edəcək. Əsli düz olmayana qəlbini də versən əgər, bir günü pis əməli ilə səni peşman edəcək. Bura yerdir, bura gündür, bura ay, fərq eləməz. Yaxşı pis öz əməli ilə özünün van.